Necəsiz qardaş? Necəsiz deyirəm? Şükür, siz nə edirsiniz? Yaxşı olun. Əsəbə baxsana belə. Deyirəm necəsən, belə tərs səs baxsan. Prosta eşitmədim. Baxdın, Sonra dediniz baxdım. necəsiz ona görə. Yolun ortasına dayanmışım, bir dənə gəlin bura. Elə bildin ki, səni tapa bilməyəcəm. Necə tapam? Niyə şöyle? Mən səni axtardım, tapdım səni. Buyurun, eşidirəm. Mən niyə TikTokdan söyüş söymüsən? Nə söyüş abi? Videonun altına söyüş yazmısan. Hansı söyüş? Özünə hörmət elə, nə bilim belə şeylər. Nə danışırsınız qardaş siz? İndi mən, hə? Səhv saldım. Abi mən Instagram burada. Video mən çəkirəm də, video çəkirəm, videonun altına yazıb ki, Abi gedin mən- özünə hörmət. Adın nədir sizin? Adın nədir sənin? Şahbaz. Şahbaz idi, Şah İsmail idi, belə bir şey adı var idi. Söymədin sən? Mən söyməmişəm sizi. Söydün axı, orada yazdım ki, ged özünə hörmət elə. Cavab yazmısan mən? Hə, yazmadım, əsəbləşdim, axtardım. Gecə yatanda mən rahat yata bilmirəm. Mənim şəklim var TikTokda. Sən məni hardan tanıyırsan? Şəkli demədim ki, Hardan Qardaş, tanıyırsan bəs sən? söz məni? deyim. Yəni səs atmışdım.